Salam, dəyərli Hüsn TV izləyiciləri. Sizinlə mən siyasi bloqer, müstəqil jurnalist Orxan Ağayev dəyəm. İstəyirəm bir məlumatı sizin diqqətinizə çatdırım. İrşad Telecom ya İrşad Electronics 2020-ci ildən artıq İrşad kimi tanınan texnika mağazını deməli bizim qazımızı məhkəməyə verir. Füzuli istiqamətində gedən döyüşlərdə tankda yaralanan ağır yaralanan qazimiz İskəndərov Kənan Rəşad oğlu İrşad tərəfindən məhkəmiyə verilib. Və qazimizin belədiya idi əlillik kartı hələ hazır olmadığı üçün qazi ödəniş edə bilməyib. Bu İrşadın sahibi görəsən hansı millətdəndir? Azərbaycanlıdırmı? Əgər Azərbaycanlıdırsa, görəsən qazinin o kreditinin pulunu niyə bağlamır? Axı o vətən müharibəsində öz bədənini itirib, öz bədəni yanıb və bu bunu vətən üçün edib. İstəyirəm ki, həmen ə deməli şəkilləri, qazimizin şəklini ekranlara yansıtdım ki, siz də görəsiniz ki, bu İlşad Electronics nə əldə etmək istəyir? Bu günləri bu qazini məhkəməyə verərək və öz borcunu qaytarmaq istəyir, bu aydın məsələdir. Amma utanmır mı? Belə bir qazını, tankda yanan insanı, hər an ölmə hazır olan bir insanı sən durub məhkəməyə verəsən. Üzümü burdan tuturam İlşad Elektroniksinin rəhbərinə ya da İlşadın rəhbərinə. Vicdanın var mı sənin? Sənin vicdanın sızlamır mı ki, sən qazını məhkəməyə verirsən? Bir utanıb xəyalət çəkirsənmi? Təbii ki yox. Çünki siz bilməzsiniz vətən müharibəsi nədir, qazi olmaq nədir, şəhid olmaq nədir. Çünki müharibə vaxtı qaçıb gizlənmişdiniz, eləcə də öz işlərinizi yürüdürdünüz. Sizə məğər Azərbaycan əsəri oğlan lazımdır. Sizə məğər Qarabağ mı lazımdır? Xeyr sizə öz biznesiniz və öz pullarınız lazımdır. Və sizin kimi insanlar, əfsuslar olsun ki, Azərbaycan xalqının içinə girib Azərbaycan xalqını biabər etməkdədir. Sən Azərbaycanlı ola bilməzsən. Sən Azərbaycan xalqının üz qarası ola bilərsən ancaq. Bu qaziyə isə, bizim qazi qardaşımıza isə Haqiqətən də dəstək olmaq lazımdır. İskəndərov, Kənan Rəşənoğlu'na və bu İrşad Telekommu deyim, Elektroniksmidim, İrşad mı deyim, bunu mərkəzi ofisində həqiqətən də aksiyalar keçitmək lazımdır və boykot eləmək lazımdır. Və salam. Qoy ağılları başlarına gəlsin ki, Qazidən Həqiqətən də bu vəziyyətdə olan qazdan pul almaq həqiqətən də cinayətdir. Süntəvə kanalını izləyin, burada qalın, bura çox maraqlı olur. Haqqın kanalı Süntəvədir. Biz yalnız həqiqətləri sizlərə çatdırırıq. Sağ olun, salamat qalın.